Məktəbəqədər təhsil sahəsində təhsil verənlərin hüquqları və vəzifələri. 1. Məktəbəqədər təhsil sahəsində təhsil verənlərin hüquqları aşağıdakılardır. 1. Təhlükəsiz və normal iş şəraiti ilə təmin olunmaq. 2. Təhsil prosesinin təşkili və idarə olunmasında təhsil layihələrində iştirak etmək, idarə etmənin təkmilləşdirilməsi ilə bağlı təkliflər irəli sürmək. 3. Şərəf və ləyaqətlərinə hörmətlə yanaşılmasını tələb etmək. 4. Təhsil prosesində tətbiq olunan forma, metod və vasitələri sərbəst seçmək. 5. Mükafatlandırılmaq və təltif olunmaq. Məktəbəqədər təhsil sahəsində təhsil verənlərin vəzifələri aşağıdakılardır. 1. Məktəbəqədər təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. 2. İxtisasını artırmaq, peşəkarlıq səviyyəsini yüksəltmək və attestasiyadan keçmək. 3. Dövlət təhsil standartlarına uyğun olaraq təhsil alanların zəruri bilik və həyati bacarıqlara yiyələnməsini təmin etmək. 4. Məktəbəqədər təhsil müəssisəsinin daxili intizam qaydalarına əməl etmək və əmək müqavilələrində nəzərdə tutulan vəzifə funksiyalarını yerinə yetirmək. 5. Təhsil alanları Azərbaycan xalqının dilinə, adət və ənənələrinə, mənəvi dəyərlərə, dövlət rəmzlərinə hörmət, Azərbaycançılıq, vətənpərvərlik ruhunda tərbiyə etmək. 6. Uşaqların şərəf və ləyaqətinə hörmət etmək, pedaqoji etika və əxlaq normalarına riayət etmək, təhsil işçisi adını yüksək tutmaq, ziyalılıq nümunəsini göstərmək. 7. Uşaqların təhlükəsizliyinin və sağlamlığının qorunmasında bilavasitə iştirak etmək, onları fiziki və psixi zorakılığın bütün formalarından qorumaq. 8. Uşaqların təlim tərbiyəsi və inkişafı ilə bağlı valideynlərlə əməkdaşlıq etmək. 9. Təhsil alanları müəyyən edilmiş təhsil standartları əsasında məktəb təliminə hazırlamaq. 10. Müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi qaydada ildə bir dəfə dövlət hesabına tibbi müayinədən keçmək.